Bu videoda çoxluqlar arasındakı fərqdən danışacağıq. A çoxluğunu artıq təyin etmişik. Bunu göstərmək üçün ilk olaraq A çoxluğu ilə başlayacağıq. Gəlin, eyni rəngdə yazaq. A çoxluğunu təyin etmişik. Bu çoxluqlar ədədlər çoxluğudur. Çoxluğun elementləri olaraq ədədlər əvəzinə heyvanlar və ya meyvələr yaza bilərdik. Amma ədədlər işləmək üçün daha asandır. A çoxluğu ilə başlayaq və bu çoxluqdan B çoxluğunu çıxaq. Bu, A və B çoxluğunun fərqinin tapılmasının bir yoludur. Bu şəkildə yazdıqda, A çoxluğunun B çoxluğunda olan elementlərindən başqa bütün elementlərini yazmaq lazımdır. Gəlin, bunun nə demək olduğunu düşünək. A çoxluğunun B-də olmayan elementləri hansılardır? Gəlin, A çoxluğunu götürək və buradan 17, 19 və 6-ları çıxaraq. Geriyə 5 qalacaq, daha sonra 3. 17 yazmırıq, çünki bu, B çoxluğunda var. B çoxluğunda olan ədədləri yazmırıq. Deməli, 5, 3 alırıq. 12, B çoxluğunda yoxdur. Bunu da yazaq. 19 isə B çoxluğunda var. Ona görə 19-u da yazmırıq. Bu çoxluğa A çoxluğu çıxılsın B çoxluğu kimi də baxa bilərik. Deməli, bu elementlərin hamısı A çoxluğunda olan, amma B-də olmayan elementlərdir. Başqa cür desək, bu elementlərin hamısı B çoxluğunda yoxdur, amma A-da var. Biraz aydınlıq gətirək. Buna A çıxılsın B kimi baxa bilərsiz. Və ya nisbi tamamlayıcı kimi də baxa bilərsiz. B çoxluğunun A çoxluğuna nisbi tamamlayıcısı. Tamamlayıcılar haqqında gələcəkdə danışacaq. Burada tamamlayıcı, B-də olmayan elementlər deməkdir. Burada B-də olmayan bütün elementlər soruşulur. A-da olan, amma B-də olmayan bütün elementlər hansılardır? Əgər B-də olmayan bütün elementlər deyilirsə, onda bütün kainatda olan, amma 17, 19 və ya 6 olmayan ədədlər nəzərdə tutulur. Əslində, daha genişdir düşünə bilərsiz. Yəni, sadəcə ədədləri düşünməyə də bilərsiz. B çoxluğunda narıncı rəng yoxdur. Deməli, bu, B-nin mütləq tamamlayıcısıdır. Burada zebra yoxdur. Deməli, bu da B-nin tamamlayıcısıdır. Amma burada A-da olan və B-də olmayan elementlər soruşulur. Bunlar 5, 3 və 12 ədədlər olacaq. Biz bunu A çıxılsın B kimi təsvir etdik. Təsəvvür edək ki, 17-ni çıxardıq, 19-u da çıxardıq. Bəs 6 necə? 6-nı da çıxarmalı deyilik. Adi çıxma ilə bəlkə də mənfi ədəd və ya başqa nəsə alınardı. Belə ki, əgər çoxluqları çıxırıqsa və çıxılan çoxluqda həmin element yoxdursa, o elementi çıxmaq heç nəyi dəyişməyəcək. A çoxluğu ilə başlasaq və 6-ları A-dan çıxsaq, heç nə dəyişməyəcək. Çünki burada 6 yox idi. A çoxluğundan bütün zebraları çıxa bilərik. Bu, heç nəyi dəyişməyəcək. İndi isə B-nin A çoxluğuna nisbi tamamlayıcısının və ya A çıxılsın B-nin başqa üsulunu göstərək. Bunu bu şəkildə yaza bilərik. A və belə bir işarə. Bu, bölmə işarəsinə oxşur, amma A ilə B arasındakı fərqi ifadə edir. Bunu belə yazdıqda A çoxluğunda olan, amma B çoxluğunda olmayan bütün elementlər nəzərdə tutulur və ya B-də olan elementlərin A-dan çıxarılmasını, B-nin A-ya nisbi tamamlayıcısını. İndi gəlin bunların əksi barədə düşünək. B Beləliklə, B çıxılsın A nə edəcək? Beləliklə, B çıxılsın A nəyə bərabər olacaq? Bunu həm də B çıxılsın A kimi yaza bilərik. Bəs bu nəyə bərabər olacaq? Gəlin buna B-də olan bütün elementlərdən A-da olan bütün elementlərin çıxarılması kimi baxaq. Və ya A-nın B çoxluğuna tamamlayıcısı, A-dan olan elementlərin B-dən çıxarılması kimi də baxa bilərik. B çoxluğu ilə başlasaq, birinci 17 gəlir. Amma 17 A çoxluğunda var. Ona görə də bunu çıxarmalıyıq. Daha sonra 19 gəlir. A-da 19 da var. Ona görə 19-u da çıxarmalıyıq. Daha sonra 6 gəlir. 6-nı B-dən çıxarmalı deyilik. Çünki 6 A çoxluğunda yoxdur. Deməli, çoxluqda 6 qalır. Bu, sadəcə bir elementi olan çoxluq olacaq. Başqa suala baxaq. A-nın A çoxluğuna nisbi tamamlayıcısı nə olacaq? Bu, A çıxılsın A-ya bərabər olacaq. Gəlin, A çoxluğunda olan bütün elementləri A çoxluğundan çıxaraq. 5 ilə başlayaq. Burada 5 var. A çoxluğunda 5 var. Deməli,
Beşi çıxarmalıyıq. Üçə baxaq. Üç də var. Ona görə üçü də çıxarırıq. Deməli, buradakı bütün elementləri çıxarmalıyıq. Beləliklə, geriyə heç bir elementi olmayan çoxluq qalacaq. Bu, boş çoxluq adlanır. Boş çoxluğun işarəsi belədir. Bu, heç bir elementi olmayan bir çoxluqdur.